Yine gecedir. Yine ağrılarım var. Ağrıya hamileyim ben. Seninle ayrıldık. Yaxşı oldu. Məni bu halda görməyini istəmirəm. Hər an ağrıdan ağrı doğuram. Sevgiyə ağrılarımla yoğruluram. Gece saat 2-dir. 2 oksimfort, 2 dikonim içmişəm. Deyəsən keymişəm. Daha məni sevməyini də istəmirəm. Günorta sümüklərim yamanca ağrıdı. Həkimə getdim. Qan analizinə yolladı məni. Amma analizə getmədim. Qorxuram səni, qanımda tapalırlar səni. Yaxşısı budur, dözüm ağrılara. Yaxşısı budur, mən köçüm varaqlara. Cır at məni, uçum dağlara. Hər gün ağrıdan ağrı doğunca, yoğrulunca beləcə sevgimə, sən də qanımla köç, gəl eləyimə.